Salam əziz şagirdlər, bugün Riyaza TV kanalında sizlərlə dərsimiz 7-ci sinif Namazov kitabından bərabərsizliklər mövzusuna baxacaq. Birinci tapşırığımıza baxaq. Deyək ki, mənfi 1, mənfi 0 tam dövrdə 3, 0, 2 tam onda 5, 4 tam onda 8, 6 ədədlərindən hansı aşağıdakı bərabərsizliklərin həllidir? Bərabərsizlik, məsələn, bərabərlikdə deyirdik ki, x bərabərdir 2-dirsə, bu bir tənliyin həllidir. Bərabərsizlikdə alırıq ki, tutaq ki, x kiçikdir 2-dən. Bu halda 2-dən kiçik bütün ədədlər bizim həllimiz ola bilər. Yəni, bərabərsizlikdə dəqiq bir həll olmaya da bilər. Bərabərlik kimi deyildir. Ona görə bərabərsizliyi həll edib, tənli kimi bərabərsizlikləri də həll edib, həllər çoxluğunu tapırıq. Bu ədədlərdən deyir, hansı aşağıdakı bərabərsizliklərin həllidir. Məsələn, birinci bərabərsizliyimiz mənfi 1 tam onda 5 kiçikdir, x kiçikdir, 1-dən bərabərsizlikdir. Bu bərabərsizlik ədəd oxunda da baxsaq, 0, 1, mənfi 1, mənfi 2, mənfi 1 tam onda 5, mənfi 1-nə mənfi 2 arasında yerləşir. Bu aralıqda yerləşən ədədləri istəyirsə, mənfi 1 bu aralıqdandır. Yəni, mənfi 1 bunun həllidir. Sonra mənfi 0 tam dövrdə 3, bu da mənfi 1 ilə 0 arasında yerləşir. 0-ın özü bu aralıqdadır. Yerdə qalan ədədlər bu aralığa daxil deyilmir. Mənfi 1, mənfi 0 tam dövrdə 3 və 0 bu bərabərsizliyin həllidir. Daha sonra modul x kiçikdir 5-dən. Bilirik ki, modulda həll edir. Bir də deyir x kiçikdir 5-dən, bir də deyir x böyükdür. 5-in əksi mənfi 5-dən, yəni x 5 ilə mənfi 5 aralığında daxil olan qiymətlər. Burada daxildir mənfi 1-in elə özü, mənfi 0 tam dövrdə 3, 0, 2 tam onda 5, 4 tam onda 8. Bu ədədlərin hər biri bu aralığa daxildir 6-dan başqa. Üçüncü deyir ki, modulda x çıx, 1 böyük bərabərdir 0-dan. Modul bərabərliklər onsuz da hər zaman 0-dan böyükdür. Bərabər hal isə x bərabərdir 1 olduqda 0-a bərabər olar. Qalan hallarda bütün ədədləri yerinə qoyduqda onsuz da 0-dan böyük olacaq. Yəni, hamısı ödəyir. Üçüncü, dördüncü deyir ki, x plus 4-ün modulu kiçik bərabərdir mənfi 1-dən. Bunun heç ümumiyyətlə həlli yoxdur. Çünki modul ifadə həmişə müsbətdir. Modul həmişə müsbətdir. Modul ədəd, modul yəni heç bir zaman mənfi ədəddən kiçik ola bilməz. İkincisi deyək ki, bərabərsizliklərin tam həllər çoxluğunu yazın. Məsələn, mənfi 4, x mənfi 3-dən, x mənfi 4-dən böyük, 3-dən kiçikdir. Bu bərabərsizliyin tam həllər çoxluğu mənfi 4 ilə 3 aralığında, mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3. Böyük bərabər, kiçik bərabər olduğuna görə mənfi 4 ilə 3-ü də bura daxil edirik. 2 tam onda 7, kiçikdir x, kiçik bərabərdir 1 tam onda 8-dən. 2 tam onda 7 ilə 1 tam onda 8 arasında tam ədədlər mənfi 2-dir, mənfi 1-dir, 0-dır və 1-dir. 1 tam onda 8-dən kiçik 1-dir sonuncu. Sonra, məsələn, mənfi 3 tam onda 6, kiçikdir x, o da kiçikdir, 1 tam 3-də 2. Mənfi 3 tam onda 6-dan əvvəl tam ədəd, mənfi 3-dür, mənfi 2-dir, mənfi 1-dir, 0-dır və 1-dir. Daxil olan tam həllər çoxluğu. Sonra, üçüncü tapşırığa baxaq, bərabərsizlikləri ödəyən mənfi tam ədədlər çoxluğunu yazın. Mənfi 3 tam onda 7, kiçikdir x, kiçikdir 5-dən. Mənfi həllər çoxluğu mənfi 3-dür, mənfi 2-dir, mənfi 1-dir. Daha sonra 0-dan 5-ə qədər bunları yazmırıq, mənfiləri istəyir bizdən. Sonra mənfi 8 tam onda 3, kiçik bərabərdir x, kiçik bərabərdir 2-dən. Mənfi 8-dir, mənfi 7-dir, mənfi 6-dır, mənfi 5-dir, mənfi 4-dür, mənfi 3-dür, mənfi 2-dir, mənfi 1-dir. Mənfiləri istədiyinə görə bu qədər. Mənfi 7-də 5 kiçikdir, x kiçikdir, 0. Məsələn, bu bərabərsizliyi ödəyən mənfi tam ədəd yoxdur. Çünki 7-də 5 mənfi 0 tam nə qədərdirsə, bu aralıqda tam ədəd yoxdur. Yəni, mənfi tam ədəd düşmür bu aralığa.
Sonra dördüncü deyir ki, bərabərsizliyə ödəyə müsbət tam ədədlər çoxluğunu yazın. Sən mənfi 0,6, kiçik x, kiçik bərabər 4,75. Burada müsbətləri seçiriksə 1, 2, 3, 4, 4,75-ə qədər. Sonra mənfi 2,6, kiçik x, kiçik bərabər 3-dən. Müsbətləri seçirik 1-dir, 2-dir, 3-dir. Kiçik bərabər olduğuna görə 3-ün özünü də daxil edirik. Sonra mənfi 2 kiçik bərabərdir, x kiçik bərabərdir 5-dən. Müsbət həllər 1-dir, 2-dir, 3-dir, 4-dir və kiçik bərabər olduğuna görə 5-in özüdür. 6-cı tapşırıqda deyək ki, verilmiş bərabərsizliklərin ən kiçik tam və ən böyük tam həllini tapın. Bu bərabərsizliyin mənfi 3,2-nə x arasında ən kiçik tam həlli mənfi 3-dür. Mənfi 3,2-dən əvvəl mənfi 3-dür. Ən böyük tam həlli isə 0-ı almadığına görə mənfi 1-dir. Ən kiçik mənfi 3-dür, ən böyük mənfi 1-dir. Daha sonra mənfi 5,6 kiçik bərabərdir, x kiçikdir 1-dən. Mənfi 5,6-dan əvvəl mənfi 5-dir. 1-i almadığına görə ən böyük həlli 0-dır, 1-dən əvvəl 0, kiçik isə mənfi 5-dir. X, modul x kiçik bərabərdir 3,2-dən. Bu həlli x kiçik bərabərdir mənfi 3,2. X böyük bərabərdir, mənfi 3,2. Yəni, x 3,2 ilə mənfi 3,2 arasında. Ən böyük 3-dür, ən kiçik isə mənfi 3-dür. Mənfi 8 tam 7-də 5, kiçik bərabərdir, y kiçikdir 1-dir. Ən böyüyü 1-i almadığına görə 0-dır, ən kiçik isə mənfi 8 tam 7-də 5-dən əvvəl mənfi 8-dir. 7-ci tapşırığa baxaq. Aşağıdakı ifadələri bərabərsizlik şəklində göstərin və onun iki həllini yazın deyir. Bərabərsizlik şəklində göstərin və onun iki həllini yazın. X ilə 3,6-nın fərqi 5-dən böyükdür. X ilə 3,6-nın fərqi, yəni x-dən çıxdım 3,6-nı, böyükdür 5-dən. Bunu necə həll edirik? Tənlik kimi, yəni azalan çıxan fərq kimi baxırıq. Deyirik, x bərabərdir 5, üstə gəl 3,6, x də böyükdür 8,6-dan və onun iki həllini yazın. 8,6-dan böyük, yəni 9-dur, 10-dur, bunlar hamısı bunun həllidir. Əgər tam həll istəmirsə, 8,7 də bunun həllidir, 8,8 də bunun həllidir, tam həllidir isə 9, 10, 11, bunlar hamısı bunun həllidir. Yəni, həlli sonsuz saydadır. 8,6-dan böyük sonsuz sayda ədəd var. İkincidə, məsələn, y ilə 5,4-ün cəmi, yəni y üstə gəl 5,4 cəmi, 4 tam dövrdə 6 ədədindən kiçikdir. Y kiçikdir. 4 tam dövrdə 6, yəni 4 tam 9-da 6 çıxsın, 5 tam 10-da 4. Yəni bunları çıxsaq 4 tam bu 5 tam təbii ki bu mənfi olacaq. Y kiçikdir. 5 tam 10-da 4-dən çıxaq, 4 tam 9-da 6-nı, bu eləcə 1 tam, bunlara orta məxrəc 90, 90-ı 10-a bölük 9, 9 daha 4-dən 36, çıx 60. Baxaq, 5-dən 1 onluq ayıraq, bunu 4 tam 10-da 14 yazsaq. Çünki sürətlərimizi çıxmaq olmadı. Bir onluq ayırmalıyıq. Böyükdən kiçiyi çıxırıq. 4 tamdan 4 tam 0 tam. Bunlara orta məxrəc 90. 90-ı 10-a böldük 9. 14-ü 9-a vuranda 126 çıx. 60 eləyir. 90-da 126-dan 66. 90-da 66. Təbii ki, mənfi olacaq. Çünki
Burada kiçikdən böyük çıxdı. Biz böyükdən kiçiyi çıxıb böyüyün işarəsini yazırıq. Mənfi 90'da 66. Bu da yəni ixtisar aparsaq 3'ə eləyir mənfi 33'də 30. Bir dəfə də ixtisar aparsaq y kiçikdir mənfi 10'da 11'dən. -15'de 11'den kiçik y. 15'de 11 təxminən 0'dan ne kadardır? Yəni y kiçikdir, mənfi 0'dan ne kadarsa bunun həlləri məsələn mənfi 1'dir, mənfi 2'dir. Yəni mənfi 0'dan neçədənsə kiçiklər sola doğru ədəd oxunda baxsaq mənfi 1, mənfi 2, mənfi 3 bunlar bunun həllidir. A ədədi ilə 3'ün fərqinin modulu 2,1'dən kiçikdir. Yəni burada nə edirik? Bir dəfə deyirik ki, A çıx 3 kiçikdir 2,1'dən. Bir dəfə deyirik ki, A çıx 3 böyükdür, mənfi 2,1'dir. Həll eləsək, A kiçikdir 5,1'dən. A böyükdür, 3'ü bu tərəfə geçsə, 3'dən 2,1 çıxanda 0,9. A 5,1'dən kiçik, 0,9'dan böyük. Bu aralıqda olan həlləri, məsələn, 1'dir, 2'dir, 3'dir, 4'dir, 5'dir. Eğer tam ədəd istəmirsə, 1,2, 1,3, 4,8. Bunlar hamısı bunu ödüyür. 4'üncü deyir ki, x ədədi ilə 1,6'nın cəminin modulu mənfi 2'dən böyükdür. Bunun həlləri çoxluğu hər şey. Bütün ədəd oxu mənfi sonsuzluqdan müsbət sonsuzluğa. Çünki modul həmişə mənfidən böyükdür. 8-ci tapşırığa baxıram. 4 çıx 3x böyük bərabərdir 0'dan. 3 vur modul x kiçik bərabərdir 4 bərabərsilən hər ikisini ödəyən bir neçə ədəd yazın. Birinci bərabərsinin həlli olan elə ədəd yazın ki, həmin ədəd ikinci bərabərsinin həlli olmasın. Bərabərsizliklərimizi həll edək. Buradan nə alırıq? Mənfi 3x böyük bərabərdir mənfi 4'dən. Modul x də kiçik bərabərdir 4 bölü 3'dən. X kiçik bərabərdir 3'də 4. Modul x-i də həll eləsək. Bir dəfə deyirik ki, bunun həllində x kiçik bərabərdir 3'də 4. X böyük bərabərdir mənfi 3'də 4. Yəni x 3'də 4 ilə mənfi 3'də 4 arasında yerləşir. Hər ikisini ödəyən bir neçə ədəd yazın. Birində x kiçik bərabər 3'də 4'dən, birində x 3'də 4'dən kiçik, mənfi 3'də 4'dən böyük. Yəni bunların hər ikisinə aid olan hissə budur da, x-in 3'də 4'dən kiçik bərabər olmağı. Bu aralığa isə x-in 3'də 4'dən kiçik, 3'də 4 1 tam nə qədərdir? 0'dır, 1'dir. Bunlar hamısı bunu ödüyür. 0, 1. Bunlar bunu ödüyür. Bir neçə ədəd yazın deyir. 0, 1. Bunun həllər çoxluğu isə, bunun həllər çoxluğu isə 3'də 1'dən kiçik bütün ədədlər, yəni mənfi ədədlərin hamısı 0, 1 daxildir. Burada isə mənfi 1 tam 3'də 1 ilə müsbət 3'də 1 arasındadır. Yəni ortaq həllərinə 0 ilə 1 yaza bilərik. Daha sonra mənfi 1, 0 bunları yaza bilərik. Yəni bunun həllərinin hamısı, bunun da həllərinin içərisində var. Ancaq deyir ki, birinci bərabərsinin həlli olan elə bir ədəd yazın ki, ikincinin həlli olmasın. Mənfi 1'ə qədər, yəni bu aralıqda olan həllər hər ikisinin həllidir, ortaq həllərdir. Bunlar. Mənfi 1'dən sən sola baxsaq, ədəd oxunda, mənfi 2, mənfi 3 bunun həllidir. Ancaq bunun həlli deyil, çünki bu aralıqda yerləşmir. Bunun sərhədi mənfi 1 tam 3'də 1 ilə müsbət 3'də 1 arasındadır. Bunun olub, bunun həlli olmayan mənfi 2 yaza bilərik, mənfi 3 yaza bilərik, mənfi 4, mənfi 5 sonsuz sayda ədədlər yaza bilərik. Növbət tapşırığımıza baxaq. 9-cu tapşırıq.
Elə iki bərabərsiz yazın ki, onların tam həllər çoxluğu mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3 çoxluğu olsun. Elə iki bərabərsizlik yazın ki, deyir. Məsələn, yazıram ki, x 3 ilə mənfi 3 arasında. Mənfi 3-ü də alır, 3-ü də alır. Məsələn, mənfi 3,5 x, mənfi 3,5 ilə 3,8 arasında yerləşir. Belə də yaza bilərəm. 2 dənə bərabərsizlik yazdım. Tam həllər deyir. Yəni bu aralıqda da olan tam həllər mənfi 3-dən 3-ə qədərdir. Bu aralıqda da olan tam həllər mənfi 3-dən 3-ə qədərdir. 10-cu tapşırığa baxıram. Tam həllər çoxluğu mənfi 15, mənfi 14 və sonuncu 2 olan hər hansı bərabərsizlik yazın. Sən yazıram x 2 ilə mənfi 15 arasında yerləşən tam ədədlər. X mənfi 15 ilə 2 arasında yerləşən tam ədəd. Tam ədədlər çoxluğu, yəni budur. 15 ilə mənfi 15 ilə 2 arasında. Sonra məsələn, mənfi 18-dən 18-ə qədər verib. Buna da mənfi 18-dən 18-ə qədər yaza bilərəm. Hər ikisini alır. Verilmiş bərabərsizliklərin bir neçə həllərini yazın. Modulda x, üstə gəl 5,2, kiçikdir 4,9. Modulda x, kiçikdir 5,2-ni bu tərəfə keçirsək, mənfi 0,3 olur. Bunun həlli yoxdur, boş çoxluqdur. Çünki modul heç zaman mənfidən kiçik ola bilməz. Sonra deyir ki, modulda x çıx 1,3, böyük bərabərdir 4,5-dən. Bir dəfə deyir x çıx 1,3. Böyük bərabər 4,5-dən, x çıx 1,3, kiçik bərabərdir mənfi 4,5-dən. X böyük bərabərdir 5,8-dən, x kiçik bərabərdir mənfi 1,3-ü bu tərəfə keçirsəm, eləyəcək, yəni 4,5-dən 1,3 çıxanda 3,2, mənfi 3,2. X mənfi 3,2-dən kiçik, 5,8-dən böyük. Bir neçə həllini yazın. Məsələn, 5,8-dən böyük 6, 7. Mənfi 3,2-dən kiçik, mənfi 4 yaza bilərəm, mənfi 5 yaza bilərəm, mənfi 6 yaza bilərəm. Sonra modulda 15 çıx x, böyükdür 7,2-dən. 15 çıx x, böyükdür 7,2. Bir daha deyirik ki, 15 çıx x, kiçikdir, mənfi 7,2-dən. Buradan alırıq ki, mənfi x böyükdür. 15-i keçirsək bu tərəfə, mənfi 7,8-dən. Burada isə alırıq, mənfi x kiçikdir, mənfi 15 ilə 7,2-ni toplayanda 22,2-dən. Nə aldıq? X kiçikdir 7,8, x böyükdür 22,2. Hər tərəfi mənfiyə bölürük və işarələr əksinə dəyişir. Böyük olur kiçik, kiçik olur böyük. 7,8-dən kiçik, 22,2-dən böyük. Yəni 23-dür, 24-dür bunun tam həlli. 7,8-dən kiçik 1, 2, 3, 4, 5, 6, 7. Bunların hamısı bunun həllidir. Modul x çıx 1,5, kiçik bərabərdir 1,1-dən. Buradan alırıq modul x kiçik bərabərdir 2,6-dan. X kiçik bərabərdir 2,6, x böyük bərabərdir mənfi 2,6. 2,6 ilə mənfi 2,6 arasında. Mənfi 2, mənfi 1, 0, 1, 2 bunlar bunun həllidir. 12-ci tapşırığa baxaq. 12-də deyir ki, modulda x çıx 3 böyük bərabərdir 0 və modulda x çıx 3 böyük bərabərdir 0 bərabərsizliklərini ödəyən bir neçə ədəd yazın. Birinci bərabərsizliğin həlli olan elə ədəd yazın ki, bu ədəd ikinci bərabərsizliğin həlli olmasın. Modul x böyük bərabərdir 3-dən. Bir də deyir x böyük bərabərdir 3-dən, x kiçik bərabərdir mənfi 3-dən. Burada deyirik ki, x çıx 3 böyük bərabər 0-dan
x çıx 3 kiçik bərabərdir 0'dan. Baxaq buradan həll eləyək. X böyük bərabərdir 3'dan. X kiçik bərabərdir 3'dan. X böyük bərabərdir 3'dan. X kiçik bərabərdir 3'dan. 3'dan böyükler və 3'dan kiçikler. Bu bərabərsizliyin həlli, yəni 3'dan böyük, 3'dan kiçik hər şey. Burada isə alırıq ki, x 3'dan böyükdür, x mənfi 3'dan kiçikdir. Hər ikisində ortaq olan bərabərsizlik, x böyük bərabərdir 3'dan. Hər ikisini ödəyən, yəni x'in 3'dan böyük olduğu halda 4'dür, 5'dir, 6'dır. Hər ikisini ödəyən sonsuz sayda ədədlər yaza bilərik. Sonra birincinin elə həll, ikinci bərabərsizliyin həlli olan elə bir ədəd yazın ki, bunun həlli olmasın. Məsələn, mənfi 3'dan kiçik olan 2 yazsaq, 1 yazsaq, 2 yazsaq, 0 yazsaq, bu bunun həlli olmur. Bunlar da ikincinin həllidir, birincinin həlli deyil. Sonra 13-cü tapşırıqda x çıx 4,5 kiçik bərabərdir 0 və modulda x çıx 4,5 kiçik bərabərdir 0 bərabərsizliklərin hər ikisini ödəyən bir neçə ədəd yazın. İkinci bərabərsizliyin həlli olan elə bir ədəd yazın ki, bu ədəd birinci bərabərsizliyin həlli olmasın. Bayaqki tapşırıq kimidir. Burada deyirik, modul x kiçik bərabər 4,5-dən. X kiçik bərabər 4,5, x böyük bərabərdir mənfi 4,5. X 4,5 ile mənfi 4,5 arasında. Her ikisine ait olan x'in 4,5'den kiçik olmalıdır. Yani bu aralıkta olan bərabərsizlikleri ödeyeceğiz. Yani 1'dir, 2'dir, 3'dir, 4'dir. Bu her ikisinin həllidir. Ama elə bir həll yazaq ki, ikincinin həlli olsun. Birinci bərabərsizliyin, ikinci bərabərsizliyin həlli olan elə bir ədəd yazın ki, bu ədəd birinci bərabərsizliyin həlli olmasın. Bunun həlli olub, bunun həlli olmayan ədəd axtarırıq. Elə bir ədəd yoxdur. Çünki bunun həllər çoxluğu, yəni aralığı mənfi 4 tam həllər yazsaq. Mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4. Bunların hər biri birinci bərabərsizliyin də həllidir. 4,5-dən bu ədədlərin hər biri 4,5-dən kiçikdir. Ona görə elə bir ədəd yoxdur ki, bunun həlli olmasın. Birincinin həlli olub, ikincinin həlli olmayan ədədlər var. Ancaq ikincinin həlli olub, birincinin həlli olmayan ədəd yoxdur. 14-cü tapşırıqda baxaq. Üçbucağın perimetri 25 cm-dən böyük, 28 cm-dən kiçikdir. Tərəflərdən İkisi 9 cm və 8 cm olarsa, üçüncü tərəfi hansı iki natural ədəd arasında yerləşir? İki tərəfin cəmi eləyir 17. Tərəflərinə üçüncü tərəf hansı iki natural ədəd arasında yerləşir? Bu şəkil 15-ci tapşırığa aiddir. Üç bucağa baxırıq. Üç bucaq verilib. Tərəflərindən biri 9, 8, 3-cü tərəfi isə bilmirik, x-dir. 3 tərəfin cəmi perimetr 17 üstə gəl x-edir. Bu 28 ilə 25-in arasında yerləşir. Hər tərəfdən, sən hər tərəfə mənfi 17-ni əlavə etsək, bu 17 buradan çıxmalı üçün, hər tərəfdən 17-ni çıxsaq, 25-dən 17-ni çıxanda 8, 28-dən 17-ni çıxanda isə 11, 18, 11, 18'dan daha doğrusu baxaq, 17 çıxanda 8, buradan 17 çıxanda 11, 8'dan böyük, 11'dan kiçik. Bu həllər çoxluğuna olmalıdır. Hansı iki natural ədəd arasında yerləşir? 8 ilə 11 arasında yerləşir, 9 ilə 10 ola bilər, yəni bu aralıqda. Növbəti 15-ci tapşırığa baxaq. Şəkil verilib. Şəkil 1. Düz bucaqlıdır. Belə bir düz bucaqlıdır. 17 x plus 3. Eninə x plus 3 verib. Uzunluğuna isə 17 verib. Deyir ki, düz bucaqlının eni uzunluğundan kiçik deyil.
eni uzunluğundan yok. 15'də deyək ki, cüzdanın eni uzunluğundan kiçikdir. Yəni eni uzunluğundan kiçikdir. X plus 3 kiçikdir. X kiçikdir 14'dən. X'in şəkli əsasən cüzdanın enini müəyyən etmək üçün bərabərsizlik yazın və cüzdanın eninə uyğun mümkün qiymətləri tapın. X 14'dan kiçikdirsə, tərəf mənfi ola bilmədiyinə görə bu 1'dan 14'ə qədər qiymətlər qoya bilər X'in yerinə. Buna əsasən də eninə, yəni X plus 3 özü eni 1'dan 17'ye qədər qiymətlər ala bilər. 17'ni almır da 1'dan 16'ya qədər tam qiymətləri alır. 16'ın tapşırıqda da eyni şəkildə deyək ki, cüzdanın eni uzunluğundan böyük deyil. Eni uzunluğundan böyük deyil, yəni eni uzunluğundan kiçikdir. X yenə kiçikdir 14'dən. Perimetri isə 36 cm'dir. Bilirik ki, figurların perimetri onların bütün tərəflərinin cəminə bərabərdir. Bu düz bucaqlıdırsa, bunun qarşı tərəfləri bir-birinə bərabərdir. Perimetri isə 36 cm'dir. 2x üstəgəl 6 üstəgəl 34 bərabərdir 36 cm. X üstə gəl 40 bərabərdir 36'ya. 2x bərabərdir 36'dan 40'ı çıxanda mənfi 4, x isə bərabərdir mənfi 2'ya. X-ə mənfi 2 aldıq. X-ə mənfi 2 aldıq və burada da almışıq ki, x 14'dən böyükdür. X-ə aldıq mənfi 2. X-ə mənfi 2-dirsə, onda enimiz eləyir. Mənfi 2 üstə gəlsin 3, 1. Alırıq ki, 1. X mənfi 7-sə, mənfi 2 bu aralığı ödüyür. Mənfi 2, yəni bu aralıqda yerləşir. X-ə mənfi 2 qiyməti verə bilərik. Eni də olar 1. Uzunluğu isə 17. Toplayanda perimetrdə eləyir 36. Tapşırıqlarımız bu qədər. Bərabərsizlik mövzusunun sonuncu tapşırığına baxdıq. Növbəti mövzumuz rasional ədədlər üzərində əməllər olacaqdır.